Salam Gözəl Hüseyin TV izləyiciləri. Mən Maksud Mahmudov, həmişə kimisin qarşınızdayam. Mən həmişə faktla, tarixlə, sübutla danışmağa xoşlayıram. Ona görə də eşitmişəm, hocam mənə deyirlər, fakt, tarix Maksud, amma düz deyirlər. Bu günləri mən kimdən danışacağım? Bir 10-15 gün bundan qabaq çıxartdılar onu, səhv eləmirəmsə, Rabitə Texnologiya Naziri. Ramin Quluzadə, hə. Hamı elə bilirlər onu tullayacaqlar. Amma tullamadılar. Apardılar, səhv eləmirəmsə onu prezident administrasiyasında nəsə bir idarənin rəisi qoydular. Gəlin bunun bir tarixçəsinə qayıdaqlar. Ramin Quluzadə, sən kim olmuşsan? Səndən qabaq Əli Abbasov idi. O həmin Əli Abbasov idi ki, MTN çətəsində prezidentin, onun ailəsinin və bir çox adamların telefonlarına gizlicə səs yazıcı, səs eşidici cihazlar qoyub bir-bir Eldar Mahmudova ötürürdü. Bütün bu işlər açılandan sonra Əli Abbasov, sən demə ona 12 milyon da belinə Eldar Mahmudov pul yazırmış. İldə 12 milyon. Gör bu nə qazanırmış ki, ildə 12 milyon pul ödəyilmiş bu çaqqal. Şərəfsiz Azərbaycanın qatı düşməni Eldar Mahmudova. Gör özü necə oğraş bə qeyrətdir ki, onun atası, səhv eləmirəmsə, Naxçıvanda heykəli var idi. Savadlı adam olub. Haqla demək lazımdır, atası yaxşı adam olub onun, Eldar Mahmudovun. Bunun hayfını almaq üçün onun atasının başına ip salıb heykəlini yerə sındırdılar. Bax, bu belə oğraş olub. Biz bundan danışmırıq. Həmin Əli Abbası Ramin Quluzadədən qabaq Rabitə və Texnologiya Naziri idi. Getdi prezidentə, getdi, dedi ki, bir pox deymişəm də, mən satmışam, amma yaşlı adamım, mənlə işiniz olmasın da. Və başladı bir-bir hamını bagaja qoymağa. Yəni, öz idarəsində 4-5 adamı da tutdular, bu adətdir də, buradan tutdular. Prokuratura cinayət işi qaldırır, ağır cinayətlər, bütün işi qaldırır, ötürür məhkəməyə. Məhkəmə, apellyasiya məhkəməsi işini verir. 10 il, 12 il, 9 il. O yandan da şərəfsiz Ramiz Rizayev Ali Məhkəmənin sədri öz dostları da axı. Açır, bıraxır. Bunu bir yana. Bu Əli Abbasov belə tullayandan sonra, indi də işitdiyimə görə gəlib qoşulub bu Seyri Sıçan var ya, Azərbaycanın qatı düşməni. Ramiz Mehdi, bu Ramizlər ömrü boyu şərəfsiz olub da. Aparıb yana nəsə bir institutun rəisi qoyub. Az çəkməz, oradan da tullanar. Deməli, Ramin Quluzadə, hər Ramin Quluzadə, səhv eləmirəmsə 2019-un iyun ayında katibə yarı erməni qızdır. Güclü eşq məcaran olub. Ramin Quluzadə, bir ara Avropadakilərin ailə üzvlərini, elə mənim də telefonlarına prasluşka qoymuşdum. Biz nə danışırıq ki, adımızı qoymuşuz vətən xaini. Elə vətən xayinin böyüyü sizsiz. Biz nələr danışırıq? İstəyir bu Avropada, Azərbaycanda haqsızlığı görüb başını götürüb qaçanlar. Nə danışırlar ki? İstəyir Azərbaycandan haqqa ədalətə əsir düşən, yazıq mənim xalqım, dərdlərini deyirlər bu Avropadakı blogerlərə. Mən yenə deyirəm, mən bloger siyasətçi deyiləm. Mən də bir bu Azərbaycanda başı bəlalar görmüş iş adamlarından biriyəm. Dərdlərini deyirlər ki, sonsa buradan işıqlandırsınlar. İstəyir səhiyyədə mi deyim, istəyir hüquq mühafizə orqanlarında mı deyim, istəyim adi bir jəkdə də deyim. Yəni, bunların işə alınsın. Çünki baxmırlar axı, bu əldən bu ələ, bu qulaqdan bu qulağa şikayət eləmək mümkün deyil də. Hər Amin Quluzadə, keçək mətləbə, keçək 2019-cu ilin iyun ayında bütün Azərbaycan mətbuatında, saytlarında getdi ki, Ramin Quluzadənin həyat yoldaşı gəlib kabinetində katibəsini pis döyüb. Səbəb Ramin Quluzadənin arxa otağında gizlicə eşq məcaraları, intim həyatı yaşayırmış. Sual çıxar ki, yalandır. Siz bilirsiniz ki, mən faktla danışmağa xoşlayıram. Həmin vaxtda arvadı katibəni tutur süryan vaxtı.
koridorda belki kışkırıklar olur, kışkırıklar olur. Lanın kuzadı. Ya değişik. Bak, arvadın süryan vaxtı. Diyerler bu fotomontajdı. Yo, göstereceğim indi. Arvadın tutur katibəni süryan vaxtı. Bütün otaqlardan hamı çıxır bayrı ki, bu kimdir katibəni sürüyürlər belə. Sən də arxadan çıxırsan, girin içəri, bağlayın, girin içəri. Amma kimsə usbet eləyib o videonu telefonuna çəkir. Və telefon elə şeydir ki, adamın bir eyi bir şey yoxdur. Ağzıma çəkirlər, getdi də bu. Və bunu da çəkirlər. Həmin vaxtı, həmin vaxtı. İki gündən sonra gizlincə ötürürlər saytlara. Mən istəyərdim ki, bir şəkil göstərəcəm sənə. Ramin, səhv eləmirəmsə, Ramin Quluzadə. Tarixi səhv dedim. 18 fevral 2020-ci il. Üzr istəyirəm əzizlərim. Semnius qəzeti Ramin Quluzadə və 40 gözəllə kef məclisində. Bax, Semnius qəzeti. Səhv eləmirəmsə, təhsilçisi də Səbuhi Abbasov. Amma məlumatı götürür İcmalas saytından. Buyurun, baxın, əzizləyəcək. Bəlkə Maksud Mahmudov yalan deyir. Hamısını mən tapıb çıxarmışam. Deyərlər ki, bəs o video hanı? Sən bütün saytları, Rabitə və Texnologiya Naziri, bütün saytlara pul paylayırsan ki, videonu silin. Və bir gün içində bütün videolar, bütün bu faklar itir. Amma Səbuhi saxlayır. Buyurun, əzizləyəcək. Bunu mənə atıblar. Video sildirirsən. Bu faktdır. Sildirməyin müqabilində Səbuhi Abbasovun əmsi oğlu. Mənə də uzaq qohum düşür. Arzu Abbasovu. Arzu Abbasovu. Ramin Quluzadə. Götürürsən Aztelekoma satış müdürü. Mən bir daha bax göstərəm əzləyəcək. Aşağıda qızların şəkli, bunu mən demirəm, ha, birdən deyərlər. Video silinir. Həmin videoda bunun mənim şəkli, amma videonun arxivi qalıb, atıblar. Sizin həyat yoldaşınız katibəsinin saçından necə sürüyə-sürüyə dartır? Yarı erməni qızından. Ramin Quluzadə, saytlara nə qədər pul verib sildirdin? Bax, mən çarpmışam hamısını, mənə çatıb. İlham Əliyev 10 gün bundan qabaq səni çıxardanda mən dedim ki, bəlkə də sizi rədd elədi. Sən deməsən Eldar Mahmudovdan da bir şərəfsiz imişsən. Səndə o qədər məlumatlar var ki, səni apardılar prezident aparatına şöbə müdürü. Və burada bir icmalas belə bir şey yazır. İcmalas xəbər verir ki, bu günlərdə sosial şəbəkələrdə ən maraqlı videosu Azərbaycan Respublikası Nəqliyyat Rabitə və Yüksək Texnologiya Naziri Ramin Quluzadə ilə bağlı olub. Belə ki, tanınmış jurnalist Əvəz Zeynallı Ramin Quluzadənin fəaliyyətini ittiham edib. Əvəz Zeynallı biraz da irəli gedərək nazirin xarici tədbirlərə 40 qızla getməsini iddiam edib və düzünü onun elədi öz başınaçılıq adlandırıb. İcmal az və onu da qeyd etmək lazımdır ki, onu mən düzdümüşəm tarixi. 19 iyun 2019-cu ildə Ramin Quluzadənin həyat yoldaşının onun erməni əsilli özü ilə gətirdiyi katibəsini necə həyat yoldaşı kabinetindən çıxardaraq həmin videonu paylaşırıq. Semnews saytı. Amma nəsə, sonra o videonu əzləyicilər silirdilər. Bax, mən bəlkə yalan deyərəm, sevmiyoruz. Müqabilə, həmin bu Səbuhi Abbasov bir ara Ramiz Mehdiyevin kadri, deyirəm, mənim qohumlarımdır, mən keçmiş həyat yoldaşımın əmsi olanlar olub. Mən bu mübarizədə nə əmoğlu, nə dayıoğlu, nə biboğlu tanımaq belə istəmirəm. Mənim əmim oğlu, dayım oğlu, xalam oğlu və evdəkilərimizin qohumları mənim xalqımdır. Mən əgər
Manaf Cəlilzadənin bir sözü var, elə də Orxan Ağayevin, elə də Süleyman Süleymanlının. Əgər biz boynumuza kəfən giyinib bu yola çıxmışıqsa, bizi əqidəmizdən döndərmək olmaz. Əgər bizi bugünkü gün xalqımızın başında duranların anaları, nənələri, arvadları, aşnaları erməni olursa, buyurun əzləyicilər, həmin videodan, baba sürüyə sürüyə, Ramin Quluzadı, sən hansı şərəf və layiqətdən, hansı mənliyidən, hansı Azərbaycanlı olmağından danışa bilərsən. Əgər sənin katibən erməni əsilli olubsa, sənin həyat yoldaşın onun saçından necə sürgür gətirirsə, sən nazir postunda eləcə də, sən prezident administrasiyasında şöbə rəhbəri ola bilmərsən. Tarix, fakt, yalan deyirəmsə, bütün saytlar sildi, bir dənə semnius saxlamışdı onu və həmin videonun görüntülərini götürmüşdü. Sən gör necə harınlamışdın ki, Ramin Quluzadə başqa dövlətlərə gedəndə cəmat bir qız, iki al sən nəsə, 40 dənə qızla gedirmişsən, mən demirəm. Əvəz, səhv eləmirəmsə, əvəz Zeynallı, tanınmış jurnalist, hörmətim də var ona, o bunu deyib, amma o bir yanda gizlədib ki, videonu düzdür, Səbuhu Abbasov satıldı o videonu sildisə, Maqsud Mahmudov o videodan bir görüntünü çıxartdı ortaya qoydu. Həyat yoldaşım katibəni saçından sürüyür. Bax, əzləyicilər, Azərbaycanın vəzifə nazirləri, məmurları belə işlərlə məşğuldur. Ağatın belində olan İlham Əliyev, nə vaxta kimi belə şeylərə göz yumacaqsınız? Bax, mən bunu sizə demək istəyirəm, əzləyicilər. Nənəsi, anası, arvadı, aşnası erməni olanlar Azərbaycan xalqının qayğısına qala bilməzlər. Öpürəm sizi Azərbaycan xalqı. Sağ olun.